Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mərhum əməkdar artist Agün bəylərin ölümündən bir müddət əvvəl oxuduğu son mahnı yayımlanıb. Axşam az xəbər verir ki, bəstə Sənin Gözlərin adlanır. Mahnının əməkdar artisti Abbas Bağrov yayımlayıb. Nərmin Baxşəliyevanın Mikail Müşfiqin sözlərinə bəstələdiyi mahnı YouTube'da yerləşdirilib. Abbas bildirib ki, Agün bəylər dünyasını Dəyişməzdən əvvəl bu mahnını hazırlayıb. Qeyd edək ki, Agün bəylər yanvarın 6-sında Ankara'da müalicə aldığı xəstəxanada dünyasını dəyişib. O uzun müddət ağır xəstəlikdən əziyyət çəkib. Allah rəhmət eləsin.